Quba-Xaçmaz Regional Təhsil İdarəsini rüşvətə görə həbs edilən sabiq müdürü Rüfət Hacıyevin cinayət işi üzrə ibtidai istintaq davam edir. İbtidai araşdırmaya prosessual rəhbərliyi həyata keçirən prokuror seçilmiş qəti imkan tədbiri müddətinin uzadılması ilə bağlı məhkəməyə müraciət edib. Binəqədi rayon məhkəməsi təqdimatı təmin edib. Qərara əsasən Rüfət Hacıyevin həbsdə saxlanma müddəti 3 ay uzadılıb. Bundan sonra sabiq müdürün vəkili həbs qəti imkan tədbirinin ev dustaqlığı ilə əvəz edilməsi ilə bağlı vəsadət verib. Məhkəmə vəsadəti təmin etməyib. Qeyd edək ki, Rüfət Hacıyev baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsi tərəfindən saxlanılıb. Onun işlədiyi müddətdə ümumilikdə 53 min manat pul vəsaitini təkrarən rüşvət qismində alınmasına əsaslı şübhələr müəyyən edilib.